Son dövrlər infeksiyon xəstəliklərinin artması müşahidə olunur. Əhali arasında virusa kütləvi yoluxma hallarına rast gəlinir. Virus daha çox az yaşlılar arasında yayılsa da, yaşı 65-dən yuxarı şəxslər, hamilələr və xroniki xəstəliyi olanlar da risk qrupuna daxildirlər. Virus taşıyıcılarında 40 dərəcəyə dək hərarət, burun axması, boğaz, baş, qulaq, əzələ sümük ağrıları və şiddətli öskürək müşahidə edilir. Bütün virus infeksiyalarında korunma yolları yalnız belə deyək, simptomatik müalicələrdir, koruyucu müalicələrdir. Yataq rejimi olmalıdır, çoxlu maye istifadəsi olmalıdır mütləq sürətdə və yalnız əlamətlərə qarşı, yəni qızdırma varsa qızdırma salcıların istifadəsi. Məsələn, bu dövrdə valideynlər çox burun damcılarından istifadə edirlər. Bu qəti yol verilməzdir. Lazımsız yerə antibiotiklərin istifadəsini çox görürük. Həkim tövsiyəsi olmadan belə əczaxanalardan gedib alırlar. Bu da yol verilməzdir.